Sabahınız xeyir dostlar, hər birinizi salamlayıram kanalımda. Xoş gəlmisiniz. E, i̇stirəm belə bir açıqlama edim. Hmm. Yaxın gələcəkdə məni nə gözləyir? Yaxın gələcəkdə məni nə gözləyir? Kim maraqlıdsa buyurun izləyin dostlar. Yaxın gələcək. 3 variant həmişəki kimi yaxın gələcəkdə sizə nə gözləyir. Birə belə bir tusba var, bunu qoyacağam, qoyacağam. Kepşik üçə də xəttə qoyaq. 1-ci variantdan başlayırıq. yaxın gələcəkdə. Burada, eee, nəsə yaşanılıbdı ola bilər, sən xoşa gəlməzdir şeylər çətinliklər. Və ümidlə insan nəyinsə olmağını görür. Və bulara da onda deyim, birinci tutan insanların çoxusu, eee, belə sıradan bir adamlar deyil siz, siz qeyrəadsiz, sizə nəsə bacarığınız var. Yəni sizin intuisiyanız güclüdür, sizin hissiyatınız güclüdür. Özünüz e, nə tərdim ola bilsin bəzi insanlar kimi necə necə deyirlər. Sıradan bir düşüncəli insan deyilsiniz də, o sürüyə aid adamlardan deyilsiniz. Çoxunuz çoxunuz ümidlə nə isə gözləyirsiniz. Çox böyük ehtimal ki çox böyük ehtimal ki burada belə bir şeyin dostlar ə Nə isə gözləyirsiniz, ola bilər biraz səhv səmtə gedərsiz ha. Yəni psixiyatrik güclüdür. Bax belə bir şey deyim sizə. Yəni köməkçi kartı götürdüm burdan. Dikdim də, çatdırmaq üçün. Bax burada siz elə bil ki, məsələn, ola bilsin biraz tez əsəbləşirsiniz və yaxud da impulsivnisiniz, tez qərar verirsiniz. Çalışın tez qərar verməyin, nə ilə səliqəli. Yaxşımı? E, Hansı vəziyyət olursa olsun, tez qərar verib əsəbləşsə, səhv səmtə gedəcəksiniz. Səhv addım ata bilərsiniz. Ona görə də hansısa qərarlar verəndə, nəsə bir hadisələr baş verəndə tələsmirik və impulsivli olmuruq. Yaxşımı dostlar? E, bunu unutmayın. Amma çox böyük ehtimalla sizin intuisiyanız çox güclü olduğuna görə intuisiyanıza da güvənin bütüncə intuisiyağınıza güvənin, tələsməyin. Düşünün biraz. Yaşı artıb adam da. E, və belə göründüyünə əlaqəli sizi qabaqda oğur görür, maddiyatda, hisslərdə yoxsa e, nəsə başqa bir şeydir? Hisslərə aiddir burada çox böyük ehtimal ki. Burada hisslər daha çox rol oynayır. Bəzi arzular var, xəyallar var. Ola bilsin bəziləri fantastikdir reallıq, biraz real arzular yaxşıdır dostlar. İşlər ilə bağlı bir hadisələr baş verə bilər. Tələsməsəniz düzgün qərarlar verəcəksiniz. İmpulsivnə olmayın. İkinci variant burda. Burda da ki, burada da belə zəif adam yoxdur. Burada güclü insanlar da çox. Belə energetika güclüdür, aktiv. Burda e Hal-hazırda çox qərarlısınız, təyinəsə ala və güclüsüz. Güclüsüz. Və yaxın gələcəkdə də sizin işləriniz belə deyim, yaxşı getməlidir. Nəsə eləyirsiz, nə isə bəlkə də bir kökünü vur qoymusunuz. Yəni irəliyə tərəf gedəcəksiniz, narahat olmayın və bunun üçün nələrsə eləyirsiz. Hər tərəfli, hər tərəfli irəlləyişləriniz olacaq. Mati atanda, işlərlanda. Hansısa bir işləriniz varsa, bəziləriniz ola bilsin maşınla iləqətlisə bir işi var. Bəzilərinizin ola bilsin ev ola biləri, harasa getmək ola bilər. Bax, nəsə bir e, yolumuz açıqdır. Deyək ki, ağ ağ palasaya keçirsinizdə çətinliklər var idi sizin, olmayacaq. Hər şey yaxşı tərəf gedir həyatınıza, dostlar. Bunu unutmayın. İkinci variant. 3-cü variant sizdə nələr baş verir? Ay, vay, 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 vay. 3-cü variant. Hal-hazırda çoxunuz, hamınıza düz gəlməyəcək əlbəttə ki. Çoxunuz hal-hazırda dərtdisiz. Ola bilsin kimləsə dalaşıb barışmaq ərəfəsindəsiz. Kimlə nə, nəyə-nəsə laqəli peşman olmuşusuz. Nə-nəsə laqəli bir utxan işiniz ola bilər və ya sağalığınızda da problem ola bilər. Qəmlisiz deyə bilərəm. Hal-hazırda belə dərlisiz də dərtsizsiniz. Görürsüz. Dərtsiz. Yaxın gələcəkdə sizi nə gözləyir? Sizə kimsə kömək olacaq. Kimsə kömək edəcək. Demirəm böyük miqdarda ola bilər pul, hədiyyə və yaxud da kimsə əl tuta bilər sizə. Hansı formada istəyisiniz düşünün bunu? Mənəvi lazımsa mənəvi. Məatti də bura daha çox, düzü? E, Ola bilsin kiməsə sizin özünüzün bir özünüz xahiş eləyə bilərsiz kimnəcə nəsə, o da xahişinizi yerinə yetirəcək, yəni. Bax, bir hədiyyəmi deyim, bir pulmu deyim, üçüncü variant sizə yaxın gələcək də. Sizin də işləriniz üzələcək. Əgər pulla əlaqədar hərınız var idisə, düzəlməyə doğru gedəcək yaxın gələcəkdə üçüncü variant. Narahat olmayın, özünüzü də qorxutmayın heç vaxt. Nəsə baş verirmi həyatınızda pis, məsələn, hamıya aiddir işte bu? O variantı düşünməyin. Düşünüb durmayın ki, ə, mənim həyatımda nəsə pis hadisələr baş verir, nəyə nə bilin belə və yaxud da nəsə pis belə oldu. E, Neqativi düşünməyin. Siz neqativ düşünəndə probleminizin həllini tapmayasınız. Həm özünüz pis olarsınız, həm daha da pis olur vəziyyət. Və Həmişə bilin ki, hər şey yaxşılığa gedir və yaxşı olacaq. Nə baş verirsə mənim yaxşıma yəqin ki baş verir və bunu unutmayın. Yaxşı mə. Bu qədər. Çox sağ olun. Yenə açım edəcəm, bir, bir açım da edəcəm bu gün.